Dostlar Life'da bu həftə Hacı Nuran nikah evində Məşhurlar onun sevincinə qoşuldu Əlikram baba olsun Bax, bu da arzu Gör necə baba olar da bu Röya nikah şahidliyi elədi Onları dəstəkləyirəm. Bugündən sonra həmişə dəstəkləyəcəyəm. Xanımlar öz klipindən biz də öz idmanımızdan sözümüzü deyəcəyik Allah qorusun. Azərbaycandan kənarda olan bir proyektdir. Məni yəqin çox qınayacaqlar buna görə. Niyə belə elədim mən görən? Ürəyim daima vururlar üstündən ki, sus, sən sus. Halid oxuya biləcəkmi, bilməyəcəkmi? Sənin üçün mənim kimi sevgi nəğməsi oxuyur. Artıq yoruldum. Sən çox istəyirəm. Nə olursa olsun maral oxumayacaq.